Telefon bağlantımız da olacaq. Eldəniz Cəfərov görək bu haqda nə deyir. Eldəniz bəy, salam, sabahınız xeyir. Salam, Eldəniz bəy, avtomobillərin ehtiyat hissələrindən danışırıq. Necə düşünürsünüz? Qiymət artımı çoxdurmu? Daha çox hansı ölkələrin istehsalında qiymət artımı var? Bunu öyrənmək istəyirik mümkünsə. Ehtiyat hissələrin qiyməti ümumi dünyada bahalaşıb. Elə bu səbəbdəndir ki, avtomobillərin də qiymətinə təsir edir bu. Bugün dünyada bir çox avtomobil istehsalçı ölkələri var. Bu sənayelər əgər əvvəl Yaponiya, Birleşmiş Ştatlar, Avropa İttifaqı ölkələr idisə, hal-hazırda Çin də bu sırada var. Çin də artıq iri avtomobil ehtiyat hissələri istehsal edən ölkəyə çevrilir və ehtiyat hissələrinin yüksəlməsi qeyd etdiyim ki, avtomobillərin qiymətinə təsir edir. Bununla yanaşı, ölkəmizə gətirilən ehtiyat hissələrinin qiymətində az da olsa artım müşahidə edilir. Bu, mən deməzdim ki, bu çox böyük məbləğdə artımlar var. Burada təxminən 5% civarında biz artımı qeyd edə bilərik. Eyni zamanda dünyada daşınma xidmətlərinin qiyməti yüksəlir, logistika qiymətləri yüksəlir. Bu da ölkəyə gətirilən müəyyən məhsulların qiymətinin artmasına gətirib çıxarır. Eldəniz bəy, bəs ümumi avtomobil bazarında vəziyyət necədir? Bu sözü gedən müharibənin bizim bazara təsiri varmı, təsir edibmi? Azərbaycan avtomobil bazarı Rusiyanın avtomobil sənayesindən asılı deyil. Düzdür, bizim ölkəmizdən Rusiyadan avtomobillər gəlir çoxlu sayda. Lakin bu demək deyil ki, Rusiya avtomobil sənayesində böhran yaşanırsa, bu Azərbaycan avtomobil bazarına olduqca mənfi təsir edəcək. Elə deyil, Azərbaycanın alternativləri var. Birləşmiş Ştatlardan bizə avtomobillər gəlir, Cənubi Koreyadan gəlir, Yaponiyadan gəlir, Avropa İttifaqı ölkələrindən gəlir. Elə Çin özündən də avtomobillər gəlir. Ona görə Rusiyadakı avtomobil bazarında ki, bugünkü vəziyyət Tehranın özünə Azərbaycana mənfi təsir etməyəcək. Azərbaycanın avtomobil bazarında da bugünkü vəziyyətdə qiymətlər stabildir. Lap elə Sovet dövründə istehsal olunan Sovet istehsal avtomobillərində qiyməti stabildir. Rusiya istehsal avtomobillərində qiyməti stabildir. Bu segmentdə kəskin qiymət artımı müşahidə edilmir. Və may ayının sonuna qədər Azərbaycanda avtomobil bazarında qiymətlərin artması və yaxud da ki, kəskin elməsi gözlənilir. Aydındır. Çox sağ olun. Təşəkkür edirik bizə ətraflı məlumat verdiyinizə görə.